Hər vaxtınız xeyir olsun xanımlar, necə deyim? Bir şey öz məsələsi hazırlayarkən, doğrayarkən hədvə bıçağı silmək lazımdır. Yəni, bir dilim kəstiniz, onu silmək lazımdır. Yoxsa belə səliqəliyə ağabbaq olmaz. Yəni, desərkən, istərsəniz bu bıçaqda biraz çizgifin qırıntısı qalır, amma hər dəfə siləndə səliqəliyə o görüntü əldə edilir hər dilimdə. Bu arada möhtəşəm bir dadı inşallah paylaşacağım.